Salam dəyərli izləyicilər, kanalıma xoş gəlmişsiniz. Bugün mən sizlərlə qış üçün gaval turşusu hazırlayacağım. Gaval turşusu üçün bizə lazım olanlar bərk gavallardır. Üzüm sirkəsidir, duzdur, sarımsağdır, dəfnə yarpağıdır və quru nanədir. İlk öncə, deməli, gavallarımız mütləq möhkəm yəni, olmalıdır, yəni bərk olmalıdırlar, yumuşaq olmalı deyirlər. Bunlar təmiz yuyulub, silinib, yəni bankalarımız, qapaqlarımız sterilizə olunub qaynar su ilə. Yəni, mən 1 kiloluq bankada hazırlayacağım. İndi başlayaq. Əgər sizin üçün də maraqlıdırsa, videomu axıra kimi izləməyi unutmayın. Və izlədikdən sonra bəyənməyi və kanalıma abunə olmağı yaddan çıxartmayın. İlk öncə biz, deməli, sterilizə olunmuş bankamızın dibinə gavalları yığırıq və yığa-yığa da, deməli, hər 1 kiloluq balın üçün bizə 3 yəni diş sarımsaq lazımdır. 2 diş, 3 diş. Sarımsağımızı bura atırıq və 3-4 ədəd dəfnə yarpağı. Və yenidən bankamızı, yəni gavallarla doldururuq. Yığmıram. Baxın, bu qədər. Yəni, bəsdir. Bankamızı doldurdum. İndi biz bura 1 çay qaşığı quru nanə. 1 çay qaşığı. Yəni, 1 kiloluq bankaya 1 çay qaşığı quru nanə qatdım. Bir xörək qaşığı da, yəni çox doldurmayacağım. Bir xörək qaşığı da qalın xörək duzu. Yəni tökürük. Deməli, bankamız 1 kiloluq olduğu üçün biz bura yarım armudu stəkanla, baxın, üzüm sirkəsi əlavə edəcəm. Bu da yəni ölçü ilə 50 milli eləyir. 50 milli yəni üzüm sirkəsi. Əlavə elədik və indi üzərinə qaynar su tökəcəm. İndi bizim suyumuz qaynadı. Baxın, suyu qaynaya-qaynaya, yəni asta-asta pisimim. Qaynar suyu çox bir dəfəlik tökməyin, bankalar yəni çartlaya bilər. Çox qaynar suyu üzərinə tökürük. Və qapağını, yəni qoyub indi maşınla bağlayacağam. Onu da deyim ki, bir dənə də yəni 1 kiloluqdan bir az balacaq. Yəni 900 milli bankadır. Bunu da eyni cürə mən hazırladım. Burada yəni 50 milli sirkəni əlavə eləyirəm üzərinə. Və qaynaya-qaynaya suyu üzərinə tökürəm. Baxın, küçür. İndi mən bu bankaların ağzını maşınqayla bağlayacağım. Baxın, dəyərli izləyicilər,
Artıq yəni bunların qapaqlarını bağladım. Qapaqlarını bağlayandan sonra mütləq baxın bu cür çalxalamaq lazımdır ki, yəni duzu bütün hər yerə, yəni yayılsın, dibində qalmasın. Çalxalayırıq biraz. Duzu yayılsın. Yəni hazırdır. Bunu da biraz çalxalayaq. Dibində duzu qalmasın. Gavalı turşularımız hazırdır. Əziz xanımlar, siz də hazırlayın. Yəni alın, hazırlayın. Qışda, yəni açın, yəni lazımlı olur. Yəni indi gavalının vaxtıdır, həm də yəni çox baha deyil, ucuz qiymətədir. Siz də hazırlayın, nuş edin. Bugünlük də bu qədər, əzizlərim. Əgər videolarımı bəyənirsinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Sağ olun.